Əziz izləyicilərimiz, yay ulduzu ilə maraqlıdır, amma bugün səhnəmizdə bir deyil, iki ulduzumuz var. Elton və Hicran. Xoş gördük sizi studiyamızda. Necəsiz? Necə hiss edirsiniz sözünüzü? Ulduz olaraq. Belə deyim, hələ ki bizim ulduz demək hələ tezdir. Çünki biz hələ təzə başlamışıq bu yola. Amma biz yay ulduzumuzu seçirik. Özünüzə məncə əmin olun. İhtiyalı olun. İdealıyıq, bəli, təbii ki, idealıyıq, amma hər ehtimala qarşı. Çünki Azərbaycan həqiqətən çox gözəl və istedadlı müğənnilər, bəstəkarlar və musiqinin digər sahələrində öz sözünü demiş insanlar yetişdirib. Ona görə... Rəqabət böyükdür. Və həqiqətən çox böyükdür rəqabət. Elton, çox həyəcanlı görünürsünüz. Birinci ifanı sizdən alacağım mən. Bəli, bəli. Həyəcanınız problem yaratmayacaq. Hazırsınız. O zaman dinləyək sizi. Aşk kaç büyümden dönülümden aşk bir sebepten gel gir dünyama. Aviasiya üzrə təhsil alırsınız. Bəli, bəli. Milli Aviasiya Akademiyasının təyyarə, vertolyot və mühərrik fakültəsini bitirmişəm. Hal-hazırda aviasiya mütəxəssisi kimi işləyirəm. Vertolyot üzrə. Bəli, bəli. Niyə məhz aviasiyaya yönəlmişsiniz, amma musiqi sonradan artıq? Belə deyim də, mən kiçik yaşlarımdan imin bu musiqi barəsində heç düşünməzdim. Yəni, heç düşünməzdim. Düzdür, musiqini çox sevirdim, musiqi dinləməyi dəhşət çox sevirdim. Amma
Həm də ki, aləmin təsiri var ki, aləm həmişə mənə bu istiqamətdə yönləndirib. Yəni, aviasiya və digər fakültələr üzrə. Lakin mənə daha yaxın olan aviasiya oldu. Aviasiya oldu daha, yəni onların verdiyi seçənəklərdən. Daha çox aviasiya yaxın oldu. Ona görə məhz aviasiyanı mən seçdim. Amma ki, hobi kimi musiqi ilə də məşğul oldum. Bəli. Gələcəkdə peşəkar məşğul olmaq barədə? Təbii ki, fikirləşirəm. Fikirləşirsiniz. Hətta mənim bu musiqi yolunda irəliləməyimə Hicran Hüseyin çox kömək oldu. Çünki əvvəllər mən çox çəkinirdim. Musiqi, bəli, fobiyanız olduğunuzu deyirsiniz, səhnə fobiyası çox var. Çox böyük fobiyam var. Hiss olunur. Məncə onu siz dəf etsəz, siz daha çox uğurlar əldə eləyəcəksiniz. İnşallah. Zamanla. O zaman ikinci ifanı dinləyək. Hansı mahnı olacaq? İkinci ifa Röya xanımın aha ifasından göndər. Göndər, nə gözəl. Avcı dilim vuramam, tuzak kuramam. Savcı dilim, hakim dilim, kalemi kıramam. Avcı dilim vuramam, tuzak kuramam. Savcı dilim, hakim dilim, kalemi kıramam. Kaldı zaten elimde ah fazladan uykula. Unutmam gerekenleri tek unutabildiğim zamanda. İnanmam giderken oynama bana mümkünse masum muhtacı. Değersiz biriyim senin için gönder bir selamın bile başımın tacı. İnanmam giderken oynama bana mümkünse masum muhtacı. Değersiz biriyim senin için gönder bir selamın bile başımın tacı. Oh, oh. Vuramam, tuzak kuramam. Savcı değilim, hakim değilim, kalemi kıramam. Avcı değilim, vuramam, tuzak kuramam. Savcı değilim, hakim değilim, kalemi kıramam. Kaldı zaten elimde ah fazladan uykular. Unutmam gerekenleri tek unutabildiğim zamanda. İnanmam giderken oynama bana mümkünse masum muhtacı. Değersiz biriyim senin için gönder bir selamın bile başımın tacı. İnanmam giderken oynama bana mümkünse masum muhtacı. Değersiz biriyim senin için gönder bir selamın bile başımın tacı. Təşəkkürlər, təşəkkürlər hər ikinizə də. Dəstək olanlar var bu sahədə sizə? Nə mənada, yəni aynı baxımından? Yoxsa? Yox, yəni səsinizi, musiqinizi, ifanızı dəstəkləyənlər. Əlbəttə var, bizim hal-hazırda... Tanımışlardan var? Xeyr. Hicran, sizinlə tanış olaq. Adım Hicran Hüseyin. Zaqtala şəhərindən adım olmuşam. Hı-hı. Musiqiyə həvəsim uşaqlıqdan var, amma belə deyim, sadəcə imkanım o deyildi, yəni gedim musiqinə məşğul olum, yəni sadəcə biraz problemlər oldu. Amma sonradan gitaraya başladım. Gitaranı özünüz öyrənmişsiniz gitarada ifanı? Başdan müəllim oldu, rayonda müəllim dərs aldım müəllimlə. Sonra özüm daha çox üstünə düşdüm, özüm öyrəndim. Aha. Həvəsiniz sizə artıq imkan yaratdı ki? Bəli, bəli. Çox həvəsim var həqiqətən. Hı-hı. Ondan sonra da
Bakıya yerleşdim. Bakıya yerleşəndən sonra bazı-bazı səhnələrdə kafe və restoranlarda, kafe və restoranlarda ifa eləyə. Hal-hazırda da günün bu gündə də yenə kafe restoran Eltonla bir yerdə ifa edirsiniz. Ümid edirəm ki, yay ulduzunda artıq o qədər səsiniz böyük kütləyə çatacaq ki, İnşallah. Sizi daha çox dəvət edəcəklər. İnşallah. Hansı mahnı ilə başlamaq istəyirsiniz? Aygün Kazımova'dan Gecələr Keçir. Səhərin yolları gecədən keçir, üfüqdən bir solğun şəfəq görünür. Burada bir qəribə gecədir keçir, bir gecə səninlə çəkildik bağa. Bağ yazın ərisi sevən qunağa. Gördün mü ay necə baxır ocağa, elə bil alovdan nur çəkir keçir. Qoy gəlim gecənə, gecənim mənlə, gizlətmə olanı keçəni məndən, səni ayır salam keçəni məndən. Onun nə günahı gecədir keçir, bir gecə səninlə çəkildik bağa. Bağ yazın ərisin sevən qonağa. Gördün mü ay necə baxır ocağa, elə bil alovdan nur çəkir keçir. Gecələr hər gecə keçəni məndən, yada sal olanı keçəni məndən, səni ayır salan gecəni məndən. Onun nə günahı gecədir keçir, bir gecə səninlə çəkildik bağa. Bağ yazım nərisin sevən qonağa. Gördün mü ay necə baxır ocağa, elə bil alovdan nur çəkir keçir. Təşəkkürlər. Biraz elə bir fərqli ifa etdiniz bunu. Ya fərqli notlarıydı, bilmirəm. Nəsə başqa cür gəldi qulağıma. Bəli, tərziniz başqa idi burada. Siz hansı sahə üzrə təhsil almısınız? Təhsilim yoxdur, orta təhsilliyəm. Aha. Yəni bir çox musiqi sahəsi ilə davam eləmək istəyirsiniz. Planınızda var da gələcəkdə peşəkar təhsil almaq. Məncə də almaq lazımdır. Növbəti ifa hansı olacaq? Hicran. Növbəti ifa Türk mahnısı olacaq. İlyas Yalçıntaşdan, İncir mahnısı. Ən çox sevdiyim mahnılardan biri. Buyurun o zaman.
janrı sevirsiniz? Daha çox pop janrıdır. Caz, rock belə qarışıq. Amma daha çox üstünlük pop janrına. Pop janrına. Arzularınız nədir? Musiqi sahəsində. Musiqi sahəsində öz ruhumdan gələn, içimdən gələn musiqiləri həm özüm üçün oxumaq, həm də digər insanlara çatdırmaq. Mahnı yazdırmaq yəqin ki İnşallah fikrimdə var. Bəs sizin Elton? Təbii ki. Hər kəs kimi mənim də bu sahədə müəyyən bir, necə deyim, uğurlara imza atmaq həqiqətən çox böyük arzularımdan biridir. Və inşallah yay ərzində, hələ ki yay uzundur, yay ərzində bir çox layihələrimiz var, onlara imza atmaq istəyirdik. Məsələn, nə kimi layihələriniz var? Belə deyim, özümün yazdığım musiqilər var. Özünüz həm bəstəliyirsiniz? Bəstəliyirəm, həm söz yazarıram. Belə yəni. Hər ikinizə təşəkkürlərimi bildirirəm. Yolunuz açıq olsun. İzləyicilər hansı yayın ulduzunu izləyəcək daha çox, kimi seçəcək, artıq onların seçimidir. Ümid edirəm, baxış sayınız üstün olar, fərqlənərsiniz. Təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Sağ olun.